Biva şəhərindəmiz. Bazar mövzusu. Pomidorum satıb durdular, tovuqam satıb durdular, meyvə, çeyvə deyirsinizmi, kərçikə, piyaz hamısı var. Göşlərim satıb gəlirlər, başqalarım satıb gəlirlər, lakin heç kəndə bir yenəga, heç kəndə bir nədir? Rayətilən yeri yox. Bazar emas, çünki bu əvvəl köçə bolğan, köç. Qış fəsli gəlir, küz fəslində belə bir yağmur yağar. Şərait yaradılmamış. Çünki şu boğan cayımız yani İva bazarı yani giyim bazarı yanıp getirdi adları. Peki, taza bazarımız itibar eden olsanız bu taza bazarımızda hacmi küçük ne? Dedim şu yap şu hiç kendi şerayet yok. Eğer yağmur yağa koysa bence bu toprak lay aylanadı ve lay cengi başlanır bir an. İva halk o devrinde bunun bardak bazar bulması gerek. Assalomu alaykum. Bugün biz Xiva shahrindamiz. Xiva shahrinda bilasizlarki hozirgi kunda eng dolzarb mavzulardan biri bo'lgan, ya'ni bozor mavzusi. Hozir ko'rib turganingizdek, orqa tarafimiz ham bozor hisoblanadi. To'g'ri, hayron bo'lishingiz mumkin. Bu bozor emas, ko'cha deyishingiz mumkin, lekin bu haqiqatdan bozor. Ya'ni Xivada bilsangizlar bir necha yil oldin dehqon bozori buzilgandan keyin hozirgi kunda ko'chada dehqonlarimiz şurada savdo atışa məcbur oturdu. Gəlin az bizə şurada aləm çıxarız. Aytib o'tganim, bu yerdə balıq bazarı var ekan, balıq bazarından görəmiz. Umuman universal bazar ekan bu. Universal. Göşlərim satıb gəlirlər, başqalarım satıb gəlirlər, lakin heç kəndə bir yenəga, heç kəndə bir nədir? Rayətilən yeri yox. Bir anda qovunam satılıb yatıbdı, bir anda giyimim satılıb. Qərçə universal bazar. Yurtduğunuz deyim balıq bazardamız az. Bir də pomidoram satıb durdular, tovuqam satıb durdular, meyvə, çeyvə deyirsinizmi, kərçikə, piyaz hamısı var. Aytçakim, heç qanday tədbirkarlara qarşılığımız yox. Prosta dehqan bazarımız bunun halətdə buluşu mümkün məhz. Çünki hər bir meyvə çevəmiz adeni buluşu gərək, balıq zəkirləri adeni buluşu gərək, balıqlarımız adeni buluşu gərək. Ləkin bir yerdə həmməsi aralaşıb yatdı. Bu, yigenə tərəfdən həm doğru gəmiydi. Umuqanda bazar.com, ya ki, Xivə şəxər hakimi, umuqanda vlayət hakimi nərə qarab durdu? Bu, kaçandan bəri davamət durgan halət bu. Bu bazarını köşürsünə istəyimiz. Bu, şərait yox bir yerdə. Nə su təzab oladı, nə? Su şəraiti var bir yerdə. Kaçandan bəri şunu? Bu, neçə il oldu bir yerdə? 5-6 il oldu. 5-6 ildə ötdü. Yıldan yıla köpəlb batır, hən? Köpəlb batır, və bir yerdə oturqa gidincə ayam yox. İki mədər müracaat etkənmizdə, məsələn, şu yönlə bir köçürüb bəri nədə? Etkən muamilə etmidi ki, bazar kumlarını köçürmidi. İnə köçədi, neçə ildə bana köçədi bazar. Bazar, bazar dəb tursa, özü bağmı kurulub durgan bazar, dekan bazar? Boğam bilən yatıb da neçə il oldu. Üzətilmidi, hən? Üzətilmidi, nə? Haqqını versələ işlidi ləxum. Haqq verməyən əkən? Pul bilən bağlıqdan, hən? Bağlıqdan, vəbşim şərait yox. Şəraitini yaratıb versələ bizə. Yenə pulam aladılar bir yerdə 20-30 min sonlar. Nə o qədər gəlir bunlar? Bazara çək pulab durur. Ava. Demək, şərait yox, ləkin bir də heç olmasa günlə 20-30 min sonlar nalıq, yəni çək pulu tolab atıb da gəlirlər. Bu, xata nərsədən, çünki həm pul tolab, həm şərait bulmasa, bu, mənimcə, nə deyir, tədbirkarlığın xuqlarım paymalı oldu da bölümüz də bana hesab olacağım. Ən qızıq tərəfi bazarın içindəmiz, özü bazar əməz, çünki bu əvvəl köçə boğan, köçə olub, hazırqı gündə bazar etkərlər. İki tərəfimiz həm qaydan bozsazla bir də əxalı yaşıydı, ləkin heç qəndə bir, nə deyir, şikayət boğmaqanda, yəni şöyədə bazar boğanın səbəbi də, şuna düşünmədik doğrusu. Xop, məli, birinə dehqan bazar ətdiyizlə deyilik, ləkin, məsələn, qış fəsli gəliyatır, küz fəslində belə bir yağmur yağadır, doğrumu? Yağmur yağı vaxtda bu nərsələrimiz heç qəndə bir bizərə nə o deyidi, şərait yaratılmaqan. Çünki yağmur yağı vaxtda bu nərsələrimiz heç qəndə pənə ətmiydi. Heç olmasa dehqan bazar ətdiyizlə, məli, köçəni. Ləkin, bu nəb şifriyyəti bir çıraliyyət qoysa bulmaz məkən? Hakimiyyətimiz şünçə iş ətibdir, xop, məli, şünçə adama tədbirkarlıq yaratıb bərtdir. Ləkin, bu dəqəni heç qanday şəraitsiz tədbirkarlıq ətiş bu xatan ərsə. Çünki hər bir toçkəgə mənimcə həmmə 20-30 min sonundan çək tölüb odurdu. Ləkin, heç qanday bir şərait yox. Bu, natoru nərsə da. Ən əkənəlisi, gündə məsələn, ayda tölənib adan çək pula, yəni gündə tölənib adan çək pula ucu bir yerini çıraliyyət bir şərait ətib qoysa bolar ədə. Ləkin, heç qəndəyə bir şərait ətilməkə, yəni 4-5 ildən bəri şöyədə oturqan bolsalarım, heç qəndəyə bir özgərişlə bulmaqa.
Fakat dekan bazar hakkında gepleşimiz. Yakında bilseyizle yani internet tarmak arkalı şov şu boğan cayımız. Yani Xiva bazarı, yani giyim bazarı yanıp getirdi. Adlarınızda bu sayın. Gördüğünüzde yanına hudutumuz var. Yanına hudutumuzda yine köpsini tazaladılar. Başka ettiler. Berber yanına hudutumuz köp. Yani bir yandan yine sat hudutdılar berber. Açıkçakim şarayet yaratıp berilse hemmesi yakışı boladı. Bulanam içi kıskandan bir de oturgarları yok. Ben bir nesne hayran kap durmalıda. Xiva bazarımız dep durmuzda Xiva bazarının özü yok. Kurulup durdu, kurulup durdu. Bu 4-5 yıldan beri niçik bazarı kurulup da edavum edavum. Ben şuna çünmedim. Xiva bazarımız bence bu adaşmasam doğru mu taza bazarımız? Bu lakin hala geçe bitken yok. Bu sebep ne? Finans taraftan mı? Ya ki başka muammalar var mı? Ben şuna çünmedim doğrusu. En yamanı 4-5 yıldan beri halka hiç kandı çüntürüş berimle. Yani bu bazarımız ne için toktap durdu, ne için kurulumu durdu, ne için şarayet yaratılımı durdu. Lakin her gün mesela çek balı ya ki başka nerseler alın durdu. Lakin şarayet yok. Bence çek balına ucu bu bazarımız ucu kurulup bitirilgen buluşu yere gelir. Bazarımız hududunu götürsüz. Bir de hem şu yap şu, hiç kendine şarayet yok. Eğer yan buraya koysam hemce bu toprak lay aylanadı ve lay cengi başlanadı bir dönem. Bu götürgancayınız elbette taza bazarımız eken, yani Xiva'nın taza bazarını hududu eken bu. Yani götürtmüz, arayana barıp gördük bazarlarını, Xiva bazarımızdı. Kança köp tedbirkarlarımız var, mançeli gen şarayet yaratılsam hiç kendi bazara sığmıyordu tedbirkarlarımız. Lakin taza bazarımızda itibar eden olsanız, bu taza bazarımızda hacmi küçükene ve bilmedim şimdi buna nçeli nişep adam sığdırdılar. Arka köne bazarı adam sığmıyordu. Bu hudutunu kurgan vaxtta şarayetten gelip çıkıp kuruldu mu? Yani tedbirkarların şarayetinden gelip çıkıp kuruldu mu? Yani sanana karab ya ki başka nerseler var mı? Düşünmedik doğrusu. Çünkü bu hududumuzda hazır bazara sığmıyordu da adamla doğrusu. Çünkü bir andaki adamla hazır ziş yaylaşıp oturttu. Bir an ötkendeki umuman zişleşip kaladı ve bir de yürüyüş kıyım boladı. Anık lakin bu. Saval da hakimiyetimize. Bunun nauga esaslanıp kurutturttular. Yani bu bazarımızın, yani hududun ay tamamda. Şimdi bu bazar bence Xiva xanlık devrinden mi bardak bazar bulması gerek. Burası da adamlardan şunca soracak bulduk, interview verecek buldular. Lakin bir neseye kızık tarafı ucu adamla bu neseye könü kip olgan. Biz hayran kaldım. 21. asırda Xiva şehrinde, merkezinde bu bazar bilmedim indi. Neşe düşünse buladı. 21. asırda bunun şaraitli bazar mühimce başka yerde bulması gerek. Xiva hakimliği, başka mütezat teşkilatlar ne için bu neseye hiç kaçan itibar berk gelmeyen. Xiva'da hakim özgerdir, lakin bazarımız uçuluşa çirgide kaldı hali. Bu halatke mütezat teşkilatlarımız itibar berkini soraladı. Çünkü Xiva şehrine yengi bazar zarur. Yengi bazarımız var, lakin buna hali hiç kandayı bir şarayı yaratılmaga, yani kurulup bitkezilmeye. İlacı burası tezdirak bitkezilse, milyegen tedbirkarlarımız ve istimalçılarımız kursant bakan bolar edin.